Elhamdülillah rəbbil aləmin və səlatu və salamun alə nəbiynə Muhamməd və alə alihi və səhbihi əcməin. Sualınız idi. Bəziləri deyir ki, siz Allahın göydə olması deməkdir, Allah məxluqata bənzəyirsiniz. Onlara necə cavab verə? Demək, bu doğrudan da tay qədimdən, əhlisül nəvalcəmə atlan, ləhtanlardan biridir ki, sanki biz Allahı məxluqata bənzətdikmiş oluruq. Aksına biz Allah Subhanahu taala və onun elçisi Peyğəmbər sallallahu alayhi və sellem Allaha nəyi nisbət edirlərsə biz də o şəkildə nisbət edirik. Və burada da öz şərtləri var, qaydaları var. Yəni Allahı heç bir şeye oxşatmadan, bənzətmədən, eyni tutmadan və həmçinin də o sifətləri də inkar etmədə. Və ə, əgər Allah Subhanahu taala Qurani-Kərimdə özü açaq, möhkəm ayələrlə buyurursa, "Ər-Rahmanu alal Arş istawa" Ər-Rəhman Ar arşa istiva etdi. Demək, indi yəni biz baxmaraq görə istiva nə deməkdir? Baxırıq ərəb dilinə. Ərəb dilindən ərəb dilinə tərcümələri var. Yəni sözlərin mənaları deyilən belə bir böyük əsərlər var. Orda istiva sözünün ucaldı və yüksəldi mənasından başqa heç bir şeyə dəlalət etməməsi barədə kifayət qədər alimlərin araşdırmaları və bu kimi nəticələr vardır. Demək, istiva sözü yalnız və yalnız ucalıb və yüksəldi mənasıyla dəlavət edir. Sadəcə İraqlı nəsrani bir şairin şeirindən başqa bişr adında bir eee bir nəsrani şair, əslində adı da bəlli deyil, məçhuldur zaten. O şeirində deyir ki Bişru istava alal İraq. Deyir ki Bişir İraqı əsarəti altına aldı. İstiva sözünün orada əsarəti altına aldı mənasında işlədir. Bu şeirin diliyim kimi heç bir dəlili sübutu yoxdur sahibi məxsuldur. Hətta məlum olsa belə, dilənlərə görə nəsranı bir ərəb şair olub. Biz Allah Taala'nın Qurani-Kərimdə ap açıq ayətlərin bir nəsranı şairin sözüylə bir təvil etməliyik. Təvil yəni mənasını yozmaq mənasına gəlir. Demək biz deyirik ki, Allah ərşin üzərində ucaldı. Onlar deyirlər ki, siz Allahı məxluqata oxşadırsınız. Niyə görə? Çünki məxluqata məxluqata yüksəlməyə var. Biz yüksəlişi yalnız məxluqata görmüşük. Tamam, deyir ki Allah Teala özü bu şəkildə deyir axı. Yaxşı, onda biz soruşuruq ki, siz nə siz nə deyirsiniz bu ayət barədə? Deyirlər ki, Allah ərşi əsarəti altına aldı. Cavab olaraq deyir ki, məğer ərş əvvəl Allahın riayətində, Allahın mülkündə deyil idi ki, Allah onu sonradan əsarəti altına aldı. Bir ikincisi, biz deyirik ki, məğer əsarəti altına almaq xüsus Allah'a olan bir feildir, yoxsa məxluqatda da bir var? Əlbəttə ki, məbloqatda görürük əsarət altına alınmaq. Düzdür? Onlar deyək ki, yo, siz bizi doğru başa düşməmisiniz. Allah öz cəlalına və cəmalına yaraşan bir şəkildə Arşə əsarət altına aldı. Biz də deyirik ki, əziz dostlar, əziz arkadaşlar, əziz müsəlmanlar, əziz bizim qardaşlarımız, Allah Taala Arşın üzərinə yüksəldi deyildikdə də biz də deyirik ki, Allah Taala öz cəlalına və cəmalına yaraşan layiq olan bir şəkildə əlşin üzərinə yüksəldi. İndi biz də bu qayda ilə yanaşırıq, siz də o qayda ilə yanaşın. Biz ayətin zahiri mənası ilə Allahutaala açaq danışdığı mənası ilə deyirik. Siz isə biz İraqlı bir nəsrani bir şairin şeirinə istinad edib təsvir edirsiniz. Və bundan başqa da Qurani-Kərimdə neçə-neçə açaq Allahın səmada olmasına dəlalet edən ayətlər vardır. Və nə qədər ki fəlsəfə İslam mədəniyyətinə daxil olmamışdı. Bu kimi düşüncələr, bu kimi nəzəriyyələr yox idi, bu kimi yanaşmalar, bu kimi təvil etmə, yəni yozmalar yox idi. O zaman ki Yunan fəlsəfəsi tərcümə olunub İslam ailəminə gildi, İslam mədəniyyətinə daxil oldu. Ondan sonra bəzi İslam alimləri də dini elmlərində, araştırmalarında həmin o fəlsəfi metodlarla yanaşmağa çalışdılar. Və beləcə də Allahın göydə olmasın, Allahın yüksəlməsi dedilər ki, yox yüksəlmək məxluqata xas olan bir sifətdir. Ona görə biz bu ayəni yozmalıyıq, yəni təvil etməliyik. Necə? Deyir ki, əsarətə altındır. Əsarətə altından da aldı heç bir yerdə buna dəlil yoxdur. Nə Quranda istiva sözü əsarət mənasındadır, nə peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində, nə də qərim qədim ərəb ədəbiyyatında. Hardansə bir feili məxsul olan bir şairi tapıb onun sözün gətirirlər ki onunla sanki bu boyda İslamın əqidəsini həll edib çözməyə çalışacaqlar ən doğrusunu Allah bilir. Və axir duavana anilhamdülillahi rəbbil aləmin və səlatu və salamun alə nəbiynə mühammədin və alə alihi və səhbihi əcmain.